Cengiz Abdullayev, Tver Bulvarı. Qanun Nəşriyyatı, 2011-ci il. Rus dilindən tərcümə Mahir N. Qarayev. Müdürlüyü həyatda hər zaman köməyinə çatmış əziz anama ithaf olunur. Hərdən fikirləşirəm ki, uşaqları böyütmək lazım deyil. Bu dünyada ən ümitsiz bir işdir. Çünki uğur böyük mübarizə və zəhmət bahasına qazanılır. Uğursuzluğa düçar olduğumuz təqdirdəsə, bizim istirablarımız heç nə ilə müqayisə gəlmir. Demokrit. Birinci fəsil. Bu qeydlərin çapına qərar verməzdən öncə, mən xeyli düşünüb daşınmalı oldum. Düzgün hərəkət etdiyimə indiyəcən də tam əmin deyiləm. Amma digər tərəfdən, belə faktların aşkarlıq qazanması bəzən zərurətə çevrilir. Zəhləm gedir bu aşkarlıq sözündən. Bu sözü işləndə 80-ci illərin sonları və o illərin ümumi abu havası yadıma düşür. Ümumiyyətlə isə bu əhvalatı dilə gətirmək o qədər də xoşa gələn bir məşğuliyyət deyil. Ən az ona görə ki, mən bəzən elə sınaqlardan keçməli olmuşam ki, adətən normal qadınlar həyatda bu cür sınaqlarla rastlaşmırlar. Bax, elə bu sözü yazandan sonra onun altını bir neçə dəfə xətləyəsi oldum. Axı, siz normal qadınları harada görübsünüz? Beləsinə harda rast gəlibsiniz? Bizim hər birimizin minlərlə problemimiz, ağrılarımız, naxoşluqlarımız, daxili xəstəliklərimiz, ailədə davadalışlarımız, ürəyimizə yatmayan uğursuz ərlərimiz, sözə baxmaz uşaqlarımız, işdə münaqişələrimiz, bir sözlə, orta hesabla götürəndə ölkədə böyük əksəriyyət təşkil edən qadınlara xas çətinliklərimiz olur. Və biz qadınlar öz bədbəxtliyimiz sarıdan hamımız bir-birimizə oxşayırıq. Dahi klassikin fikrini bir qədər başqa cür fırladıb belə demək mümkündür ki, xoşbəxtlər demək olar ki, qalmayıb, bədbəxt ailələr isə hər addımdadır. Və bu bədbəxt ailələrin hərəsi həqiqətən də bir cür bədbəxtdir. Mən Kseniya Morjikovayam. Mənim artıq 39 yaşım var. Deyirlər ki, güya bir yaşda qadınlar ağıllanırlar. Başqalarını deyə bilmərəm. Amma şəxsən mən bunu hiss etmirəm. Mənim daxilimdə hər də gələcək həyata barədə şirin xəyallara dalan 19 yaşlı bir sadəlövh qız yaşayır. İndi bunu xatırlamaq belə gülməlidir. Məktəbdə mən pionir olmuşam. İnstitutdasa Qamsamol təşkilatı katibi. Özdə hansı institutda? Mən Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunu, qısaca desəm, MIGIUM-u bitirmişəm. Belə bir institutun Qamsamol təşkilatındasa heç də hər adamı katib seçmirdilər. Yox, belə asan məsələ deyildi. Amma bütün bunlar çoxdan olub. Lap çoxdan. Tamam başqa bir dövrdə. Mən instituta daxil olanda cəmi cümlətanı 17 yaşım vardı. Onda 80-ci illərin ortaları idi. Durğunluq mərhələsi özünün son illərini yaşayırdı. İnstitutu bitirəndəsə artıq yenidən qurmanın şıdırğı çağları idi. Bu həmin vaxtları idi ki, artıq mənim böyük vətənim xırda tikələrə bölünməyə başlamışdı. Siz o zamanların aşıb daşan coşqun ehtiraslarını xatırlarsınızmı? Xalq deputatlarının birinci qurultayı yadınızdadırmı? Bütün ölkə televizora yapışıb qalmışdı. Hamının gözü ekranlardaydı. Bizdə buraxılış imtihanlarında qarşıdakı təyinat bölgüsündən daha çox siyasət və siyasətçilər barəsində danışırdılar. Biz onda bu siyasətçilərə necə də fəxr edir, onlarla qürur duyurduq. Yeltsin, Sobçak, Popov, necə adlar, necə insanlar vardı. Hələ Ali Sovetdə öz yerini Yeltsinə güzəşdə gedən naməlum şəxs. Onun soyadını unutmuşam. Amma indi bu çox da önəmli deyil. Yadınızdadır. Hələ sonradan o Rusiyanın prokuroru da oldu. Düzdür, sonra məlum olmuşdu ki, onun təfəkkür və nitqi 5 yaşlı uşağınkından artıq deyil. Amma yaxşı ki, vicdanı da elə 5 yaşlı uşağınki kimi idi və o namuslu adam çıxdı. Öbürlərin vicdanısa, üzü üzləri görmüş və xalis ədəbsizə çevrilmiş ləçərlərin, heç nə yaramayan qoca fahişələrin vicdanının artıq deyildi. Bunu elə belə söz gəlişi deyirəm. Biz onda hamımız siyasətə alüdə olmuşduq və siyasətçilər bizim bütlərimizə çevrilmişdi. Sonra hər şey dəyişməyə və dağılmağa başladı.
Nə qurultaylar oldu, nə xalq deputatları, nə onların təmsil etdikləri ölkə, nə də mənim üzvü olduğum komsomol. Bir sözlə, hər şey dəyişdi. Mən institutu bitirdim, ərə getdim və öz sağ şamı dünyaya gətirdim. Amma bir neçə ildən sonra ərimdən boşandım. Onda hələ mənim bəxtim ayaq üstə idi. Mən Mark Borisovic Rosenthal'ın yanında işə düzəldim və bu vəhşi kapitalizmin bütün dolanbacları mənim yalnız xeyrimə işlədi. Rosenthal'ın müştəriləri lazım olduğundan da artıq idi. Mən isə tədricən onun sağ əlinə çevrilirdim. Artıq bu gün maaşım 3000 dollardan çoxdur. Bu isə mənim yaşda olan cavan bir qadın üçün heç də pis məvacib deyil. Haqqımda cavan sözünü yazanda dərhal fikirləşdim ki, özümü naza qoyuram. 39 yaşlı cavan Madyan. Amma sözümü qəribçiliyə salmayın. Mən həqiqətən də özümü cavan hiss edirəm. Özümə fikir verməyə çalışıram. Hələlik plastik əməliyyatlara ehtiyac duymamışam. Və ümumiyyətlə öz yaşıtlarımla müqayisədə və onlardan fərqli olaraq görkəmim heç də pis deyil. Bilmirəm, bir neçə ildən sonra nə eləyəcəm. Yəqin ki, mən də cərrah bıçağının altına uzanmalı olacağım. Bunu elə təsəvvürümə gətirmək bəsdir ki, qorxudan məni əsmə titrəmə tutsun. Necə də tutmasın. Dərimi elə tarım dartdacaqlar ki, nə gülə biləcəm, nə gözümü yuma biləcəm. Ümumiyyətlə, heç ağzımı açıb danışa bilməyəcəm. Xalis dəhşət. Ancaq xoşa gəlməz şeylərin ağrısını vaxtından qabaq çəkmək lazım deyil. Bıçaq altına uzanmaq mənim üçün hələ tezdir. Bu əhvalat əmim qızı Nina'nın mənə zəng etdiyi gün başlandı. Nina məndən 2 yaş yarım böyükdür və biz onunla çox mehriban münasibətdəyik. O zəng vurub ağrılı, üzgün səslə xahiş etdi ki, onun yanına gəlim. Mən Nina'nın necə hay-küyçü olduğunu bildiyimdən dərhal yığışmağa başladım. Əmim qızımın çox gözəl əri və 3 böyük uşağı var. Buna baxmayaraq o həyatda hər şeydən qorxur. Əri Elmlər Akademiyasında işləyir. Hansısa məxfi bir institutun direktorudur. Hə, bu institut o qədər məxfidir ki, hətta adını da çəkmək olmaz. Qazancı çox yaxşıdır. Onların böyük oğlu Londonda oxuyur. Qızı konservatoriya daxil olub, kiçik oğlu orta məktəbi bitirmək üzrədir. Bir sözlə, yaxşı ailə, gözəl ev. Nina özü inşaat rüzü Moskva komitəsində işləyir. İxtisasca memardır. Deyilənə görə mütəxəssis kimi heç də pis deyil. Ancaq bütün bu uğurlarına baxmayaraq, Nina yaman hay-küyçüdür. İstənilən xırda bir uğursuzluq onda dərhal isterikaya səbəb olur. Yəqin qorxaqlığı xasiyyətindən irəli gəlir. Kim bilir, bəlkə də hər şey hələ doğulmamışdan müəyyənləşir. Şəxsən mənim o qədər də ürəyimcə olmayan xoşa gəlməz kişi xarakterim və hansısa axmaq ədalət hissim var. Elə bu hiss də daha çox kişilərə xasdır. Bir az da inatkarlığım, höcətliyim var. Nina'nın payına sırf qadın xüsusiyyətləri düşüb. İsterika, özünə inamsızlıq, anlaşılmaz xoflar. Tez-tez baş verən təyyarə qəzaları ucbatından uçmağa heç cür ürək eləmir və təsəvvür edin ki, Londona oğlunun yanına qatarla gedir. Siz bunu ağlınıza sığışdıra bilirsiniz. Moskvadan Varşavaya, Varşavadan Berlinə, oradan Brüsselə, sonra da tuneldən keçməklə Londona oğlu Moskvaya uçanda az qalır dəli olsun. Bu bir neçə saatlik müddət onun həyatının ən qorxulu məqamlarına çevrilir. Onda mən Rosenthal'dan icazə almalı oluram. Nina'nın böyründə oturub ona təskinlik verməyə çalışıram. Anam həmişə deyir ki, mən gərək oğlan doğulaydım. Nina isə hələ uşaqlıqdan qorxaq və ağlağan bir qız idi. Amma bu onun çox uğurlu ali həyatı qurmasına qətiyyən mane olmadı. Gələcək əri onda hələ aspirant idi, ancaq Nina onda liderlik xüsusiyyətlərini, o da öz növbəsində Nina'da hansısa cəhətləri görüb sezə bilmişdi. Mən niyə bu cür ifritəyəm? Axı bu ədalətli deyil. Nina gözəl anadır. Ev işlərində onun tayı bərabəri yoxdur. İşləməzindən baxmayaraq, əmim qızım evində hər şey göz oxşayır. Və əlbəttə ki, Nina öz ərini də uşaqlarını da dəlicəsinə sevir. Elə qadınlar var ki, onlar ailəyə qaynayıb qarışmağı, ailənin içində əriməyi bacarırlar. Sanki belələrinin alnına təkcə bir ailə möhürü vurulub. Onlar da bir ərə, bir ailəyə, övdadlara və nəvələrə qane olub yaşayırlar. Şəxsən mən bu cür bacarmazdım. Yalnız bir kişilə kifayətlənib həyatda ayrı heç nəyin dadını bilməyəsən. Bu barədə düşünmək belə dəhşətlidir. Digər tərəfdənsə mənim həyatımda bir neçə kişi olub. Müxtəlif kişilər. İki də ərim. Ancaq sizə düzünü deyəcəm. Kaş heç mənim
belə bir təcrübəm olmayaydı. Bu təcrübə mənə xüsusi bir sevinç bəxş etməyib. Bəlkə ən doğrusu olardı ki, cəmi bir kişi olsun və bu bir ömürlük olsun. Ancaq belə şeylər yalnız nağılda olur. Ya da Nina kimilərdə. Ümumiyyətlə isə mən qismətə inanan adamam. Hər şey öz lazımı vaxtını gəlib gedir və təyyarələr sardan da narahat olmağı dəyməz. Olacağı çare yoxdur. Neysə baş verməyəcəksə, deməli baş verməyəcək. Yox, əgər baş verəcəksə, mütləq baş verəcək və bundan yaxa qurtarmaq, qaçıb gizlənmək mümkün deyil. Ona görə də mən belə hesab edirəm ki, qabaqcadan hərəkət qopartmağa heç bir ehtiyac yoxdur. Hərçənd ötən il mənim Saşan Berlinə uçarkən elə mən də özümdən narahatlıq keçirmişdim. Düzdür, bu narahatlıq əmim qızının narahatlığına çatmazdı, amma oğluma hər gün zəng vururdum. Son vaxtlar təyyarə qəzaları yaman çoxalıb. Bu qəzaların sayı artıq mənim qismət çərçivəmin hüdudlarını da aşıb keçir. Neysə, mən Nina'nın yaşadığı Smolensk bulvarına gəldim. 6 otaqlı böyük mənzilləri var. Əvvəllər onların mənzili 4 otaqlı idi. Amma 5 il qabaq divar qonşularının 2 otaqlı mənzillərini də alıb özlərinkinə qatdılar və 6 otaqlı elədilər. Yemək otağı, yataq otağı, kabinet, 3 otaq da uşaqlarınki. Hər ən öz ayrıcı otağı, dedikcə rahat, üstəlik də 2 tualet və 2 vanna otağı var. Bir sözlə, əla bir mənzil. Danışırlar ki, qarşısındakı seçkilərdə Nina'nın ərini akademiyanın müxbir üzvü seçəcəklər. Çoxdan vaxtıdır. Onun 48 yaşı var, axsaç və nəcib görkəmə malik qəşəng bir kişidir. Məsələ belələri akademik olmalıdır. Mən hələ indiyəcən onun bir dəfə də olsun həyəcanlandığını və qışqırdığını görməmişəm. O həmişə sakit səsi danışır. Ağzından çıxan hər sözü bişirib çıxarır. Heç vaxt həyəcanlanmır, təlaş keçirmir. Bir sözlə ər deyil, xalis xəzinədir. Hərçənd biraz zəhlətökənliyi də var. Hərdən adam onu bir balaca sirkələmək də istəyir ki, adamlığı çoxalsın. Bunu söz gəlişi dedim. Mənim ikinci ərim Viktor da tünd məzac adam, xolerik deyil, xasiyyətcə o daha çox flegmatikdir. Sangvinik qarışığı olan flegmatik, yəni soyuqqanlıqla diribaşlığın qarışığı. Nəzərə alanda ki, mən özüm çılğın xasiyyətli xolerikəm, onda Viktor mənim kimi əsəbi bir qadın üçün ideal ərdir. Məni dərhal cinləndirib özündən çıxarmaq əsla çətin deyil. Onunsa davadalar salmağa məcbur etmək demək olar ki, mümkün deyil. Viktorun mənim oğlumla da münasibətlər idealdır. Amma deməyin ki, belə şey mümkün deyil. Hərdən mümkün olur. Viktorun birinci nicahı son dərəcə uğursuz olub. Arvadı ona xəyanət edir və addım başı mələkə qoparırdı. Bir sözlə, Viktor belə hesab edir ki, ikinci nicahda bəxti gətirib, elə mən də belə hesab edirəm. Hərçənd hərdən yadıma o fikirdə düşür ki, cavanlıqda mən ağatlı şəhzadə barədə xam xəyalları qapılardım. Qismətmə şəhzada çıxmasa da şükür ki, qismətmə çıxan ikinci ərim at da deyil. Yoxsa biz tez-tez heyvanı insan kimi qəbul etməyə də yanılırıq. At keyfin istəyin qədərdir. Normal kişilərsə demək olar ki, qalmayıb. Bax, mənim Viktorum əsl normal kişi nümunəsidir ki, bu da qətiyyən pis deyil. Şəhzadələrdən birini isə mən Nitsada görmüşdüm. Kaş heç görməyəydim. Fırıldaqçı və kələkbaz. O vaxt mən bir yolunu qanladım ki, şəhzadələrlə bir yolun yolçusu deyiləm. Nina məni dərhal ərinin kabinetinə apardı ki, uşaqlar və ev qulluqçusu bizi eşitməsin. Lidiya Sergeyevna çox yaxşı, son dərəcə valehdici bir qadındır. O artıq 20 ilə yaxındır ki, Nina Gilin evində işləyir, bəlkə 20 ildən də çox olar. Yanağında yumru batıqlar olan Nina boyda məndən biraz kiçikdir. Onun girdə gözləri, xırda və dik burnu var. Gözlərinin rəngi mənimkindən fərqli olaraq açıq mavidir. Mənim gözlərimin rəngi isə vaxtaşırı dəyişir. Gəh açıq qəhvəyə olur, gəh da qaralır. Bu hissələndə olur. Bir sözlə biz bir-birimizə qətiyyən oxşamırdıq. Hərçənd əmi qızlarının bir-birinə oxşaması adi haldır. Bizim atalarımız doğma qardaşlardır. Yəqin ki, analarımız doğma bacılar olsaydılar, onda biz bir-birimizə daha çox oxşayardıq. Başımıza iş gəlib, deyə Nina faciəvi tonla sözə başladı. Səni çağırmışam ki, məsləhətə şək. Bilmirik nə çarə qılaq. O sözə bu cür başlayanda mən artıq başa düşürəm ki, diqqətlə qulaq asmaq lazımdır. Başımıza iş gəlib. Bu ifadənin arxasında nə istəsən dayana bilər. Heç kəsin görmədiyi qaçıb getmiş hansısa pişikdən tutmuş, ərimin qayğı göstərdiyi bağdakı qızılgül kolunun solmuş budağına qədər hər şey. Mən onu çox diqqətlə dinlədiyimi nümayiş etdirdim. İki gün qabaq qonşumuzun oğlu itib.
deyə Nina hüzünlü sözünü davam elədi. Sən belə bir dəhşəti təsəvvürünə gətirə bilirsən? Onlar bilmirlər ki, nə eləsinlər. Müsibətdir. Gəl ardıcılıqla gedək. Söhbət hansı qonşudan gedir? Bizim qonşu, blokda yaşayan qonşumuzdan. Sən onları tanıyırsan, çox ziyalı adamlardır. Professor Levtsev və onun xanımı. İkisi də sənətşünasdır. Gözəl ailədir. Levtsev Bolqardı, xanımı Osetin. Ötən il onlar bizim bağ evimizdə qonaq olanda sən onları görmüsən, Pavelin ad günündə. Sizin bağda 50 qonaq vardı, hamısı yadımda qalmayıb. 50 yox, 70. Nina narazılıqla düzəliş verdi. Onlar sənin böyründə oturmuşdular, hələ sən onlarla Kandinskinin Barcelona'dakı sərgisi barəsində danışırdın. Yadına düşdü? Hə, deyə başımı tərpətdim. Çox nəcib, alicənab ziyalı bir kişiydi, yaşlı adamdı, gözündə də eynək vardı. Özüdür ki var, onun yaşı 60'a yaxındır. Xanımının isə cəmi 46 yaşı var. Bu kişinin ikinci nikahıdır. Onların bir böyük qızları da var, amma qız hazırda New York'da yaşayır. Deyəsən, hansı incəsənət məktəbini bitirməkdədir. Bu yandan da belə bir müsibət. Yazıq Medaya özünə yer tapa bilmir. Oğlan neçə yaşındadır? 16 yaşına az qalıb, elə sənin Saşan kimi. Nina itmiş uşağı mənim oğlumla müqayisə edəndə, mən qeyri-iradə olaraq qorxudan diksindim. O həmin oğlanı öz kiçik oğlu ilə də müqayisə edə bilərdi. Romanla Saşa yaşıddırlar, amma yəqin ki, heç bir ana bunu özünə rəva bilməz. Öz oğlunu itmiş yaxud ölmüş uşaqla müqayisə etməz. Uşaq 9-cu sinifi bitirir. Nina əlavə etdi. Yaxşı uşaqdır, çox qanacaqlı, tərbiyəli, həmişə yaxşı oxuyub, hərdən bizə qonaq da gəlirdi. Allah göstərməsin, valideynlər üçün əsr fəlakətdir. Sən onu yaxşı tanıyırsan, sənin kiçik oğlun onunla dostluq edir. Biz hərdən qonşu kimi ünsiyyətdə oluruq, Nina birbaşa cavabdan yayınmağa çalışdı. Amma Medianın oğlu başqa məktəbdə oxuyur, mənim Romamla da dostluq eləmir. Elə belə tanışdıqları var, mən indiyəcən özümə gələ bilmirəm. Səncə nə baş verə bilər? Bəlkə oğlanı oğurlayıblar. Onlar niyə susublar, niyə səslərini çıxarmırlar? Hərdən oğrular qəsdən bir neçə gün susurlar ki, oğurlanan ailəsində IQ yaransın. Belə hallar çox olub. Sənin qonşuların imkanlı adamlardır. Normal yaşayırlar. Deyə bilmərəm ki, milyonları verə bilərlər. Belə pulları yoxdur. Onlar xaricdə çox işləyirlər, amma xüsusi gəlirləri yoxdur. Belə normal yaşayırlar elə bizim kimi, deyə Nina əlavə etdi. Deməli, sən elə hesab edirsən ki, Moskvada hər kəs Smolensk bulvarında 6 otaqlı mənzildə yaşayır, Londonda oxuyan oğlunun təhsil haqqını deyir, özünün də 3 avtomobili 2 sürücüsü var, deyə mən öz əmim qızının sadə lövlüyünü gülməkdən özümü saxlaya bilmədim. Məni güldürmə, Nina, siz ən təminatlı adamların sinifinə mənsubsunuz. Giz-giz danışma, Nina əlini yerlədi. Adamlar indi öz şəxsi təyyarələrində uçurlar. Öz şəxsi yaxtalarında dincəlirlər. Bizim olanımız isə yalnız elə bu mənzildir. Bağdır, bir neçə də maşındır. İndiki zamanıda bu heç də böyük sərvət sayılmır. Hə, bir də Sankt-Peterburqun qırağında torpaq sahəmiz var. Amma biz orada hələ heç nə tikməmişik. İndi mən başa düşdüm, sən özünü Abramovic ilə müqayisə edirsən. Onda əlbəttə ki, siz bomuş kimi bir şeysiniz. Abramovicin buranı dəxli var. Nina əsəbləşib, biraz qızardı. Hər necə olsa, onun biraz insafı, vicdanı vardı. Ərmi müavininin bağı Rublyovqadadır. Təsəvvür edirsən, bizim instituta bitişik qonşu institutun direktorunuzsa Zürixdə və Parisdə evləri var. Onlar bizim Pavel eyni problemləri işləyib hazırlamaqla məşğul olurlar. Ancaq onun xarici bank hesabları da milyonları, İsveçədə, Fransada mənzilləri var. Mənim ərimdə isə belə haqq hesablar yoxdur. Bilirsən niyə? Mənim əfəlim çox namuslu, düzgün adamdır. Belə hesab edir ki, dövlət sirləri ilə alver etmək olmaz. O biri institutun direktorsa belə hesab etmir. 90-cı illərdə bilirsən nələr baş verdi. Bütün institutlarda təkcə elə icarə yerlərinə görə külli miqdarda pul qazananlar oldu. Pavel isə öz institutuna heç bir təşkilata yaxın buraxmadı. Deyirdi ki, onların təşkilatı rejim təşkilatıdır. Eyni rejim təşkilatı olan qonşu institutdakı həmkarı isə boş ərazini cürbəcür ambarlardan ötürü icarəyə verirdi. Elə bunun hesabına da bir neçə milyon dollar pul qazandı. Hansındayım? Mən şikayətlənmirəm, naşükürlük eləmirəm. Sadəcə olaraq belə fikirləşmirəm ki, qonşunun oğlunu oğurlayıblar. Onlarda o qədər pul yoxdur ki, oğrulara versinlər. Heç vaxt olmayıb.
Milisə xəbər veriblər? Əlbəttə, dünən səhər. Amma milisin necə işlədiyini özün bilirsən. Gəldilər, baxdılar, danışdılar. Oğlanın mobil telefonunun nömrəsini götürdülər və salam. Heç nə məlum deyir. Yalnız bugün səhər zəng vurub bildiriblər ki, morqlarda və xəstəxanalarda belə bir uşaq yoxdur. Təsəvvür elə bilərsəmi, belə şeyi eşitmək onun anası üçün necə ağırdır? Dünən medianın ürəyi tutmuşdu, təcili yardım çağırmışdılar. Bunu təsəvvür eləmək mənə elə də çətin deyil. Bəs onun telefonu? Lap aparat söndürülmüş olsa da onun harda olduğunu təyin etmək mümkündür. Mən bunu dəqiq bilirəm. Bax, bunu onlara deyərsən, Nina dedi. Medianın əri hazırda evdə yoxdur. O, milis idarəsinə gedib. Milisin özləri onu zəng vurub çağırıblar. Medeya isə milisə inanmır. O mənə zəng vurub xahiş etdi ki, səni tapım. Mən ona sənin barəndə o qədər danışmışam ki. Sənin Nitsada bütöv bir qatillər dəstəsini ifşa etməyini, başqa adamlara dəfələrlə kömək göstərməyini, hər şey demişəm, çox şey danışmışam. İndi Medeya belə fikirləşir ki, ona yalnız sən kömək edə bilərsən. Sən axı bizim əsr xəfiyəmizsən. O xəfiyənin adı necə idi? Agatha Christie? Agatha Christie yazıcıydı, xəfiyə deyildi. Mən dərindən köks ötürüb bura niyə çağırıldığımı başa düşdüm. Özünə necə inanmalı sanki belə bir işə qol qoyasan, belə bir oyuna girişəsən. Oğlan 16 yaşı var, onun müxtəlif maraqları və çoxlu tanışları ola bilər. İtmiş oğlanı axtarmaq milisin vəzifəsidir. Mən onun valideynlərinə nə ilə kömək edə bilərdim? Heç nə ilə, amma Nina'ya etiraz etmək, onun qəlbini qırmaq istəmirdim. Yazıq mənə el inanırdı ki, onun qonşusuna da yazığım gəlirdi. Mən özümü dərhal onun yerinə qoydum. Belə vəziyyətdə adam şübhəsiz nəyə desən əl atar. Lap saman çöpündən də yapışar. Və ona da asanca inanar ki, Rosenthal kimi bir adama vəkil kontorunda işləyən hansısa dahi xanım onun oğlunu əlbəttə ki, tapa bilir. Professor Levtsev deyib ki, onlara təcrübəli bir vəkilin köməyə lazım gələcək. Nina sözünə davam elədi. Sən isə artıq kifayət qədər təcrübəli vəkilsən. Bilmirəm, deyə mən qeyri-təvazökarlıqla cavab verdim. Sadəcə olaraq vəkillər belə işləri çox da xoşlamırlar. Axı onda vəkillər müdafiəsi üçün min cür səbəb axtardıqları şübhəli qismində olanın təqsirini yumşatmağı deyil. Zərər çəkmiş tərəfi təmsil edilir və bu vaxt onlar özlərindən asılı olmayaraq ikinci ittihamçıların rolunda çıxış etməli olurlar. Təqsirkarın daha ciddi cəzalanmasını israr edirlər. Amma boyun qaçıra bilməzdim, çünki imtina etmək insanlıqdan kənar bir şey olardı və mən də Nina'nı kör peşman qoymaq istəmirdim. Gedək, deyə zorla da olsa Nina'nın dəlilləri ilə razılaşdım. Amma kaş ki, həmin anda mən onun təklifindən dərhal boyun qaçıraydım. Onda nə bu dəhşətli işdən xəbərim olardı, nə də onun bəlli təfərrüatlarından. Məncə, Ekklesiastes da deyilib ki, bilik hüznü artırır. Bax, mən nə qədər çox yaşayıramsa bu fikrin doğruluğuna da daha çox əmin oluram. O namuslu və savadsız prokurorun soyadı yadıma düşdü. Kazanlik. Hə, deyəsən onun soyadı belə idi. İkinci fəsil. Qonşu bloka bir yerdə yaxınlaşdıq. Nina onların giriş qapısının kodunu unutmuşdu və rəqəmləri bir xeyli vaxt səhv yığdı. Sonra məndən mobil telefonumu istədi və Medeya'ya zəng vurdu. Belə məlum oldu ki, birinci iki rəqəmi o səhv yığırmış. Sadəcə olaraq rəqəmlərin ardıcılığını dəyişmək lazımdır. Bu Nina'nın şakəridir. Hərdən ən adi şeyləri də yaddan çıxarır. Biz giriş qapısından içəri keçib liftlə 6-cı mərtəbəyə qalxdıq. Mənzilin qapısını üzümüzə 25 yaşlarında xoş sima bir qadın açdı. Mən hətta bir qədər təəccübləndim də, doğrudan mı bu öz 46 yaşında beləcə yaxşı qalmış Medeyadır? Doğrusu, bağda gördüyüm Medeya mənim tamamilə yadımdan çıxmışdı. Buyurun, deyə cavan qadın başını tərpədib bizi içəri dəvət etdi. Bu Elvinadır. Onları ev işlərində kömək edir. Nina qulağıma pıçıldadı. Deyəsən, Moldovandır. Ya da Qaqavuz. Bir sözlə, Kişinyovdandır. Medeya gildə yarım ildir işləyir. Biz geniş qonaq otağına keçdik. Ev sahiblərinin sənətşünas olduqlarını bilməsən də dərhal müəyyən etmək mümkün idi ki, bu evdə yaradıcı adamlar yaşayırlar. Divarda Zverev'in mənə çox yaxşı tanış olan rəsminin orijinalı və bir də tanımadığım hansısa müəlliflərin iki rəsmi asılmışdı. Otağı antik mebel dəsti bəzəmişdi. Məncə bu mebel əsrin əvvəllərinə mənsub idi. Stulların qövsvarı ayaqları içəri əyilmişdi. Belə stullarda oturmaq bir o qədər rahat olmasa da,
Görkəmləri çox qəşəng idi. Otağın küncündə üstü naxışlı iri bir güldan qoyulmuşdu. Beləsini hansısa sərgidə görmüşdüm. Ümumiyyətlə, burasını etiraf etmək ayıbdır ki, mən incəsənətə aid bütün məsələlərdə xalis naşıyam. Naşının lap yekəsiyam. Baxmayaraq ki, az qala bütün sərgilərdə oluram. Hamısında müntəzəm olaraq gedirəm və hətta müasir təsviri sənətlə əməlli başlı maraqlanıram da. Divanda oturmuş qadını görən kimi onu dərhal xatırladım. Əlbəttə bu Medea idi. Qadın başdan ayağa qara geyinmişdi. Başına da qara lent bağlamışdı. Bu heç məni açmadı. Sanki hər şeyin pis qurtaracağı qabaqcadan ürəyimə dammışdı. Onun sifəti üzgün idi. Gözlərinin altı tuluqlanmışdı. Yazığın halını təsəvvür edirdim. Birdən onun qarşısında dayanmaqdan özümü çox naqola hiss elədim. Qadını inanılmaz dərəcədə böyük müsibət üz vermişdi. Mən isə əlindən bir iş gələn adam kimi içəri soxulmuşdum. Qətiyyən yaxşı iş deyildi. Amma geri çəkilmək artıq gec idi. Məni dərhal çaşdıran yeganə şey isə ev sahibəsinin böyründə uzanmış köpək oldu. Mən içəri girəndə it yerindən qalxıb diqqətlə düz gözlərimin içinə baxdı. Amma ev sahibəsi əlini yelləyib qısaca uzan əmrini verdi. İt də təzədən onun ayaqlarının ucunda uzandı. Bu cinsi yaxşı tanıyıram. Ağ sinəsi, qara sifəti olan bu cür qəhvəyə dərili itlər biraz qrizli ayılarına oxşayır. Bu Staffordshire terrieridir. Bir neçə il qabaq zəngin Moskvalılar arasında həmin cinsdən olan it saxlamaq dəb halını almışdı. Amma belə danışırlar ki, bu cins itlər döyüş itlərinin ən təhlükəlisidir. Bu terrierlər öz sahiblərinin əmrinə məhəl qoymadan adamın üstünə atıla bilər. Milisdə işləyən tanış bir kinoloq mənə döyüş itlərinin necə təlim edilməsi barədə bəzi şeylər danışıb. Xalis dəhşətdir, əvvəlcə onları cırmaqlamaları üçün caynaqları yerindən çıxardılmış pişiklərin üzərinə sınaqdan keçirir, pişikləri boğmağı öyrədirlər. Sonra məşqi çoşqaların üzərində davam etdirirlər ki, itlər qan iynə və vəhşi bağırtılara alışdırsınlar. Belə hesab olunur ki, donuz qanı insan qanına çox oxşayır. Donuzun əti isə insan ətinin az qala ekvivalentidir. Bu dəhşəti təsəvvür edə bilirsinizmi? Sonra bu itləri başqa itlərlə boğuşmağı öyrədirlər. Onların özünə məxsus çənələri var. Bu cins itlər heç bir aman bilməyən ən qəddar itlərdir və öz rəqiblərinin axırından çıxmayınca əl çəkməzlər. Belə bir ziyalı ailədə bu cür it saxlamaq nəyə gərəkdir? Bu sualı mən özümə terrieri gördüyüm andaca verdim. Medea başını yorğuncasına tərpədib dilləndi. O heç yerindən qalxmadı da. Amma mən onun vəziyyətini başa düşürdüm. İndi nəzakət vaxtı deyildi. Biraz uzunsov sifəti və qara, qəşən gözləri vardı. Mən onun barmaqlarına diqqət yetirdim. Uzun, xalis, zadəgan barmaqları idi. Sanki sənətşünas yox, musiqiçi idi. Biz qısa ayaqları olan naminasib stullarda əyləşdik. Nina boyca məndən kiçik olduğundan bəlkə də bu stullar xoşuna gələrdi. Mənimsə çox da ürəyimcə deyildi. Və ikimiz də qeyri-ixtiyari şəkildə stullarımızı böyründə köpəyin uzanmış olduğu divanına mümkün qədər uzağa çəkdik. Bu mənim haqqında sənə danışdığım əmim qızı Kseniyadır, deyə Nina məni təqdim etdi. Siz onu bizim bağda olarkən görmüşsünüz. Yadımdadır. Medea başını tərpətdi. Bağışlayın ki, sizi bu cür qarşılayıram. Eybi yoxdur, mən sizi başa düşürəm. Hələ heç bir məlumat almamışsınız? Yox, heç bir məlumat yoxdur. Medea ümitsizcəsinə dilləndi. Ərim indi milistədir. Ondan xahiş ediblər ki, bizim Kostyanın bütün tanışlarını xatırlamağa çalışsın. Kostyanın qeyd dəftərçəsini bir də kompüter disklərinə aparıblar. Onun bütün əlaqələrini yoxlayacaqlar. Sanki uşaq onu oğrularla, quldurlarla əvvəlcədən tanış imiş. Milis belə hesab edir ki, bizim oğlumuzun bütün ətrafını yoxlamaq lazımdır. Axmaqlığa bax. İndiki vaxt adamı küçənin ortasında oğurlayıb öldürürlər. Milis isə heç nə də bilmir. Ya da eləmək istəmir. Bir müstəntiq güya mənə ürək-dirək verir ki, Rusiyada il ərzində bir neçə min adam itkin düşür. Güya bundan mənim dərdimə bir çarə var. Elvina əlində məcməyi içəri girdi. Məcməkdə peçenya, şokolad və isti qəhvə buğlanan 3 fincan vardı. O cin şalvarda tünd rəngli koftadaydı. Saçı qısa vurulduğundan yeni yetmə qızlara oxşayırdı. Baxmayaraq ki, yaşı yəqin ki 25 olardı, bəlkə də 30. Sağ ol Elvina, Medea razılıqla başını tərpətdi.
Mənə dərman da gətirin. Yataq otağında siyirmənin üstündədir. Bilirəm. Elvina dedi və ayaq saxlayıb Medeyanın üzünə ifadəli tərzdə baxdı. Sanki ona nəyəsə deyib deməməyi qət edə bilmirdi. Nə var ki? Medeya səsini bir qədər qaldırıb qaşqabaqla soruşdu. Deyəsən qulluqçunun davranışı xoşuna gəlməmişdi. Bağışlayın, amma bu dördüncüdür. Həkim deyib ki, gün ərzində 2-3 həftədən çox olmaz. Gətirin, Medeya əsəbi tərzi dediyini təkrar elədi. Mən özüm bilərəm ki, nə olar nə olmaz. Elvin otaqdan çıxdı. Mən şəffaf fincanı əlimə götürdüm. Bu yəqin ki, çini fincan idi və fikirləşdim ki, bizim evimiz üçün də belə bir servis dəstəyi almaq lazımdır. Viktora mütləq tapşıracağım ki, bunu oxşarını tapıb alsın. İlahi, qadınların ağına daha hansı fikirlər gəlmir ki, hətta belə ağır məqamlarda da. Yox, biz xalis islah olunmazlarıq. Məsələn, elə qadınlar var ki, onlar hətta tabutda necə görünəcəkləri narahat edir. Şəxsən bu məni yerli dibli maraqlandırmır. Lakin ən mürəkkəb vəziyyətlərdə bu cür boş şeylər barədə düşünə bilərəm. Elvina dərman qutusunu gətirib sahibin qarşısındakı balaca mizin üstünə qoydu. Medeya qutudan həbi çıxararkən başı ilə minnətdarlığını bildirdi və həbi ağzına qoyub üstündən bir qurtum qəhvə içdi. Hətta mən də bilirəm ki, bu cür etmək olmaz. Dərmanı qəhvə ilə içməzlər. Üstəlik Medeya siqaret çıxarıb qarşısındakı balaca alışqanlı yandırdı. Mənə heç vaxt siqaret çəkməmişəm. Heç tələbə vaxtlarında da. Onda bütün rəfiqələrim öz daxili sərbəstliklərini işarə olaraq hər yerdə tütülədirdilər. Hə, o vaxtlar siqaret çəkmək çox dəbdə idi, amma bircə qulla vuran kimi öskürək məni tuturdu. İki dəfə sınaqdan keçirəndən sonra başa düşdüm ki, etməli deyil. Nina da heç vaxt çəkməyib. O uşaq doğurdu və ərinin qayğısını çəkirdi. Bu isə böyük şey tələb edir. Üstəlik də Ninanın əri də çəkən deyildi. O, ümumiyyətlə, sağlam həyat tərzinin tərəfdarıdır və yəqin ki, azından 100 il ömür sürəcək. Çox banağıldır ki, akademiyalar və yazıçılar çox yaşayırlar. Görəsən, nədən bu belədir? Axı, onlar oturaq həyat tərzi keçirirlər. Digər tərəfdən, bir yerdə oturmayan dağlardakı çobanlar da uzun ömürlü sayılırlar. Ola bilsin, hər şey ondan asılıdır ki, hər ikisi, həm çobanlar, həm də akademiklər, yaşa baxmadan sadəcə olaraq həmişə işləyirlər. 90 yaşlı akademiklər masa arxasında zəhmət çəkir, 90 yaşlı çobanlar da öz sürülərini otarırlar. Bəlkə onların uzun ömürlüyünün sirri elə məhz bundadır. Sağ olun ki, gəlmişsiniz. Medeya siqaretə qullab vurub dilləndi. Mən artıq heç kəsə inanmıram. Bəlkə siz axtarışın hansısa başqa formalarını təklif edə bilərsiniz? Bilmirəm, mən hətta falçıya müraciət etməyi də düşünmüşəm. Mənim vəziyyətimi təsəvvür edirsiniz. Nəyə desən, inanmağa hazıram, tək ki, oğlumu mənə qaytarsınlar. O evdən gidəndə heç bir söz deməyib? Əlbəttə ki, deməyib. Biz hesab edirik ki, o artıq böyük oğlandır. Öz hərəkətlərini özü cavabdehdir. İndi üçüncü rübdən sonra onlarda tətildir. O da həmişə öz yoldaşları ilə görüşürdü. Mən onun bütün dostlarına zəng vurmuşam, amma heç biri heç nə bilmir. Ərmə söz veriblər ki, Kostyanın sonuncu telefon danışıqlarının üzünü çıxarıb ona verəcəklər. Bugün telefon şirkəti onun danışıqlarını milisə təqdim etməlidir. Bəlkə onda nəyəsə aydınlaşdı. Adətən telefon şirkətləri belə informasiyaları çox könülsüz verirlər. Yaxşı ki, belə operativlik göstəriblər. Bizə milisdə işləyən tanış general kömək elədi. O nazirlikdə hansısa böyük məmurdur. General Stukalin, bəlkə işitmisiniz? Hə, işitmişəm, o Daxili İşlər Nazirinin müavinidir. Bir halda ki, məsələyə General Stukalin şəxsən özü girişib, onda milis sizin uşağı tapmaq üçün əlindən gələn edər. Buna əmin ola bilərsiniz, mən o general barədə çox şey işitmişəm. Bax, elə o zəng vurub, Medeya ah çəkdi. Ancaq hələ ki, Georgi mənə bir xəbər deməyib. Sizin oğlunuz evdən açan gedib, günün hansı saatında? Gündüz vaxtı, saat 3-də ya da 4-də. Bu vaxt evdə heç kəs olmayıb. Biz ərimlə işdə idik. Elvina da mağazaya gedibmiş. Kostya çıxıb və qapını öz açarı ilə bağlayıb. Mən fikirləşirəm ki, əgər oğrular uşağı açara görə oğrulayıblarsa, onda bu vaxtda can burada olmağa çalışardılar. Fikirləşirəm ki, bəlkə biz evdən gedək. Burada sayın milis puskusu qoyaq. Mən bilmirəm necə yaxşı olar. Və heç kəs də bizə bir məsləhət vermir. Medeya siqaretin kötüyünü külqabıya basıb söndürdü. Mən gördüm ki, onun siqaret qutusu demək olar ki, boşdur. Aşkar görünürdü ki, o çox çəkib. İç sahibinin üzünə narazılıqla baxdı.
Məncə siqaretin tüstüsü heç ter yerində xoşuna gəlmirdi. Onun hasta eləncəsi, hobbisi var mı? Bütün uşaqlarda olduğu kimi saatlərlə kompüterin arxasında oturmaq, internetdə itib batmaq, maşınları çox sevir. Atası söz vermişdi ki, 18 yaşı tamam olanda öz maşınını ona verəcək ya da ona tezə maşın alıb bağışlayacaq. Sizin maşınınız hansındandır? Mercedes. Mercedes 300. Kosyahərdən onu götürüb bağın ətrafında sürürdü. Amma şəhərdə sürməyib. Bunu heç vaxt cazı verməmişik. Bəlkə onun maşını olan dostu var, birlikdə arası gediblər. Mən öz fərziyəmi irəli sürdüm. Biz də əvvəl belə fikirləşmişdik. Bütün xəstəxanalara bircə-bircə zəng vurduq. Şəhərdən kənarda yerləşən bir xəstəxanaya 3 uşaq gətirmişdilər. Amma onların 20 yaşları var. Aralarında da bizimki yoxdur. Hamısının şəxsiyyəti müəyyən edilib. Hazırda 3-də reanimasiya şöbəsindədir. Mən Kosyanın bütün dostlarını yaxşı tanıyıram. Onun ən yaxın dostları Antonla İkram olublar. Siz bir baxın, fikir verin. Gör, mən nə danışıram? Deyə birdən Medea nə dediyinin fərqinə vardı. Mən dedim ki, olublar. Belə demək olmaz. Bu dəhşətdir. Mən bu cür deməli deyildim. Onlar elə indi də onun ən yaxın dostlarıdır. Medea titrək əlləri ilə qutudan təzə siqaret çıxarıb yenidən çəkməyə başladı. Nina ilə biz bir-birimizə baxdıq. Burada psixoloq, bəlkə də psixiatr gərək idi. Mənim köməyim burada kara gəlməzdi. İt öz sahibinin ovqatını hiss edərək, sanki onu qorumaq məqsədi ilə təzədən yerindən qalxdı. Uzan, deyə Medea sərt şəkildə əmr etdi. Bilirsiniz, it Kosyanın yoxluğunu hiss edir. Artıq 2 gündür özündə deyil. Əməlli başına rahatdır, hətta hərdən ulayır da. Adətən Stafford dişçir teryerləri ulamırlar. Bu isə əzab çəkir. Heç bilmirəm nə edək. Yəqin onu bağa göndərmək lazımdır. Kosya gedəndə it evdə tək qalmışdı. Hə, Kosya Elvina zəng vurub demişdi ki, gedir. Elvina bu danışıqdan 10 ya 15 dəqiqə sonra qayıdıb, it elə o vaxtdan narahatdır. Kosya kurtkasını yaxud hansı üst geyimini geymişdi. Bazar ertəsi küçədə hava kifayət qədər sərin idi. Hə, geymişdi. Onun qəşən kurtkası var. Tünd göy rəngdi. Atası Meksikadan gətirmişdi. Düşünmürəm ki, həmin kurtkadan burada kimdəsə olsun. Saatı da bahalı saatdır. Mən onu Kostya üçün Florensiyadan almışdım. O saat o vaxt mənə 2000 dollar oturmuşdu. Deyirəm, bəlkə uşağa saatı görə hücum çəkiblər ya da kurtkasını çıxarmaq istəyiblər. Ağlımın başqa şey gəlmir. Bilmirəm daha nə fikirləşim. Mən isə ağlımdan dərhal onu keçirdim ki, öz çarşama bu yaşda heç vaxt 2000 dollarlıq saat taxmağa icazə vermərəm. Bəlkə mən heç onu düzgün tərbiyə etmirəm. Ancaq məncə oğlan uşağı tam həddi buluğa çatmayınca onu belə şeylərə öyrətmək yol verilməzdir. Onun qız rəfiqəsi var. Öz çarşamın artıq daimi rəfiqəsi olduğunu xatırlayıb maraqlandım. Kostyanın dostluq elədiyi 2 qız var. Medea azacıq çaşmış kimi cavab verdi. Ancaq indiki bu müasir cavanları başa düşmək çətindir. Onlardan hansı da daha tez-tez görüşür, biz bunu bilmirik. Ancaq milis işçiləri onun bütün tanışlarının telefon nömrələrini götürüblər. İndi hamısına bir-bir zəng vururlar. Milis əməkdaşları Kostyanın otağını yoxlayıblar. Hə, bugün səhər yoxladılar, Medea cavab verdi. Onun bütün qeydlərini götürdülər. Kompüterdən diskini çıxardıb apardılar. Mən onun otağına baxa bilərəmmi? Bir halda ki, bura gəlməyə razılıq vermişdim, gərək hansısa yolla öz fəallığımı nümayiş etdirəydim. Əlbəttə, deyə Medea Elvinanı adıyla səslədi. İt yeni yerindən qalxıb durdu, bu artıq onun üçüncü duruşuydu. Fikirləşdim ki, deyəsən əvvəl-axır bu it birimizin üstünə atılacaq. Elvina içəri keçib qapının ağzında durdu. Ev sahibəsinin qonaqların yanından onun üstünə səsini qaldırması, ira tutması deyəsən qızın xəstinə dəymişdi. Qulluqçunun sahibindən inciməsi görünür bu yalnız bizə xas olan bir şeydir. Sosializmin residivləri, bütün insanlar bərabərdir. Qərbdə belə problemlər olmur. Elvina, Medea qızın üzünə baxmadan dilləndi. Zəhmət olmasa qonaqlara Konstantinin otağını göstərin və yaddan çıxarmayın ki, yarım saatdan sonra siz iti gəzintiyə çıxarmalısınız. Buruntağı hazırlayın. Yaxşı, deyə Elvina başını tərpətdi. Biz qalxıb Konstantinin otağına keçdik, qonaq otağına bitkik, mənzilin giriş qapısı ilə üzbəüz böyük və işıqlı bir otaq, qarşısında da eyvanı. Kitabın az olması məni təəccübləndirdi. Axı, hər necə olsa ziyalı ailədir. Özü də baxdım ki, kitabların əksəriyyəti kompüterə aid kitablardır.
Düzdür, klassik ədəbiyyatdan bir neçə cilt də gözümə sataşdı. Amma deyəsən, o ciltlər heç açılmamışdı da. Dərsliklər, haqqında hamının danışdığı bir neçə müasir roman. Bunların arasında Michel Houellebecq'in kitabı da gözümədəydi. Yəni, doğrudan mı Koçda Houellebecq oxuyurdu? Yaxınlaşıb kitabı əlimə götürdüm. Yox, deyəsən, oğlan heç bu kitaba toxunmamışdı da. Görünür kitabı valideynləri almışdı və məsləhət görmüşdülər ki, oxusun. O isə heç üzünü də açmamışdı. Deyirlər, indi uşaqlar kitab oxumurlar. Ona görə ki, güya hər şey internetdə oxumaq mümkündür. Lakin mən bir xeyli savadlı uşaq tanıyıram ki, kitabı bir nəfəsə oxuyur. Yeri gəlmişkən varlı ailələrdən olan bir çox uşaq da tanıyıram ki, ömründə əllərinə kitab almayıb. Bəlkə hər şey sadəcə valideynlərdən asılıdır. Başa düşmürəm, mənim bu suala heç bir cavabım yoxdur. Kostyan otağının divarlarından mənim tanımadığım hansısa rockerlərin, musiqiçilərin və müğənilərin posterləri asılmışdı. Onların arasında qadınlar yox idi. İnkişaf etmiş bugünkü müasir gənclər daha öz otaqlarının divarlarını yarıçılpaq qız şəkilləri ilə bəzəmirlər. Bu artıq keçmişdə qalıb. Kostyanın otağında olan əsasən kompüter idi, printer idi, skaner idi. Bir sözlə minlərlə yeniyetmə oğlanların otağında rast gəlinən əşyalar. Küncə çarpaya qoyulmuşdu, yanında da dolab, dolabın üstündə ağız açıq su butulqası vardı. Elvina içəri girmədən elə qapının kandarındaca dayanıb bizə göz qoyurdu. Onun üzünün ifadəsi mənə o qədər də xoş gəlmirdi, sanki can dərdi dayanıb, bizim bu axmaq baxışımızın nə vaxt sona çıtacağını gözləyirdi. Həqiqətən də milis əməkdaşlarının keçirdiyi yoxlamadan sonra biz axı nə tapa bilərdik ki? Qatilin üzünə düşə biləcəyim hansısa saç, yoxsa onların təsadüfən qoyub getdikləri qeyd? Yox, bu cür olmur. Nə həyatda, nə də müasir kinoda. Mən üstün məktəb dəftəri ilə dolu olan masaya yaxınlaşdım. Koçdanın xətti səliqəsi imiş. Şübhəsiz milis əməkdaşları götürülməsi vacib olan hər şeyi götürmüşdülər. Masanın üstündə Koçdanın valideynlərlə çəkilmiş şəkli də vardı. Qəşəng, ucaboy oğlandı. Belə oğlanlar adətən qızların xoşuna gəlir. Yazıq uşaq, Nina ah çəkib gözünün yaşını sildi. Mən geri qanırıldım və bu vaxt sırf təsadüfən Elvinanın sifətini gördüm. Bu sifətdə bizim halımıza yanacaq heç bir ifadə yox idi. Üstəlik də o bizə hansısa anlaşılmaz ifadə ilə baxırdı və aşkarca haçan rədd olacağımızı gözləyirdi. Niyə o belə daş ürəklidir? Yoxsa nə baş verdiyi onun heç vecinə də deyildi? Maraqlıdır, görəsən, bütün bu baş verənlər barədə onun fikri nədir? Və elə bu vaxt telefon zəng çaldı. Üçüncü fəsil. Biz dəhlizə çıxdıq və Elvina telefonun dəstəyini qaldırıb, dərhal da onu ev sahibəsinə uzatdı. Çünki zəng vuran Georgi Levtsevin özü idi. Medea ərindən milis idarəsində nə danışdıqlarını uzun-uzadı xəbər aldı. Biz isə bu müddətdə kirimişcə dayanıb, onun nə vaxt qurtaracağını səbirsizliklə gözlədik. Sonra Elvina buruntağı gətirdi və sahib itə onu özü geydirdi. Hər şeydən göründüyü kimi bu proses Terrier'in heç də xoşuna gəlmirdi. Bununla belə it sanki öz sahibinin vəziyyətini hiss etdiyindən buna xüsusi müqavimət də göstərmirdi. Elvina itin xalta qarşını bir qədər ehtiyatla ərinə aldı. Görünür bu evdə necə bir dəhşətli canlının yaşadığını o da anlayırdı. Elvina itlə birlikdə evdən çıxandan sonra Medea təzədən siqaret alışdırdı. Zəng eləyən Georgi idi. Gözlənildiyi kimi onlar hələ heç nə tapmayıblar. Koçdanın mobil telefonuna axırıncı zəng vuran onun dostları olublar. O özü də yalnız tanışlarına zəng vurub. Cinayət axtarış şöbəsinin əməkdaşları həmin uşaqlarla söhbət edəcəklər. Bizim evə isə iki dəfə Arbat metro stansiyasının böyründəki avtomat telefondan zəng vurublar. Zəng eləyənin kim olduğunu onlar əlbəttə bilmirlər, ancaq sonuncu zəng Kostyanın evdən çıxmasından bir neçə dəqiqə qabaq edilib. Vəssalam, bizim şanlı milisimizin öyrənə bildiyi budur. Kseniya, bağışlayın ki, biz sizi narahat edirik. Medeyanın başı üzərində artıq qalın tüstü dumanı vardı. Amma onların Kostyanı tapa biləcəklərinə mənim heç bir ümidim yoxdur. Əgər bir şey eləyə bilirsinizsə, mən sizə əlimdən gələn kömək etməyə hazıram. Mən bilmirəm, bunu necə rəsmiləşdirmək, yaxud tərtib etmək lazımdır. Amma bizə maraqlarımızı təmsil edəcək təcrübəli hüquqşünas gərəkdir. Ərimin hər dəqiqə milisə gedib gəlməsi sadəcə mümkün deyil. Milis idarəsinə hər çağırış onun ömrünün bir parçasını qopardır.
Bizim doğma milisimizin isə gərək hər dəqiqə başının üstündə durasan, nəzarət edəsən ki, işləsinlər. Əgər siz razılıq versəniz, onda George sabah səhər sizin kontora gələr, lazım olan bütün kağızları imzalayar. Rosenthal məni öldürər. Mən bunu o saat dərk elədim. Belə hesab edər ki, mən onun müştərilərini əlindən alıram. Hərçət Mark Borisovic təcrübəli vəkildir və nə baş verdiyini gec tez başa düşəcək. Qoy Levtsev gəlsin, bu bədbəxt ailəyə həqiqətən təcrübəli hüquqşünas lazımdır. Ən az ondan ötürü ki, milis idarəsinin və prokurorluğun əməkdaşları ilə danışa bilsin. Yeri gəlmişkən sabah uşağın yoxa çıxmasından artıq 3 gün keçmiş olur və prokurorluq onun itməsi faktına görə cinayət işi qaldıra bilər. Prokurorluğun nəzarəti isə milisin təhqiqatından daha ciddidir. Hərçənd bir halda ki, işə Stukalin özü qarışıb, onda milisin normal işləməsinə nəzarət etməyə elə bir ehtiyacı qalmır. Xidmət göstərmək, özlərini doğrultmaq üçün onlar onsuz da dəridən qabıqdan çıxacaqdılar. Vizit kartımı sizin üçün qoyuram, deyə kartı çıxarıb divanın qarşısındakı balaca mizin üstünə qoydum. Cavabında o yalnız başını tərpətdi. Yazıq arvad, Allah belə dərdi heç kəsə göstərməsin. Biz xudahafizləşib mənzildən çıxdıq, pləkənləri girmişcə endik. Mən narazı tərzdə qabağda gedirdim. Nin arxamca gəlirdi. İkinci mərtəbəyə çıxanda dözə bilmədi. Sənin bu işdən ağlı nə kəsir? Niyə danışmırsan? Ağlım heç nə kəsmir, deyə cavab verdim. Cəmaata müsibət üz verib. Sən isə məni çox pis vəziyyətə qoyursan. Mən onlara necə kömək edim, nə ilə kömək edim? Burada hansısa qoca vəkil, ictimai əsaslarla işləyən psixoloq lazımdır ki, ailəyə təskinlik versin. Məndə heç nə alınmayacaq. Mənim əlimdən yalnız bu gələr ki, Medeyanın böyründə oturub onunla birgə zarıyım. Ah, uf edim. Mən bu yoxa çıxmış uşağı necə tapa bilərəm? Hardan tapa bilərəm? Məndə belə möcüzə qabiliyyəti yoxdur. Sən axı Rosenthalın yanında işləyirsən. Nina məni fikrimdən döndərməyə, ürəkləndirməyə çalışdı. O da əsəbləşirdi. Mən axırda başa düşə bilmirdim ki, Levtsev ailəsinin faciəsinə o niyə bu qədər ürəkdən yanır? Qət etdim ki, öz əmim qızını yaxşı-yaxşı dilə tutub bütün təfərrüatları soruşmalıyam. O nə isə aşkar gizlədirdi. Mark Borisovic iqtisadi cinayətlərdə məşğul olur. Mən ayaq saxlayıb ona tərəf döndüm. Onun müştəriləri tanınmış oliqarxlar və onların ailə üzvləridir. O, arbitraj sazişlərini araşdırır, tanınmış kampaniyaları məhkəmədə təmsil edir. Vicdansızcasına bağlanmış sazişlərə məşğul olur. Rosenthal uşaqların oğurlanması yaxud İraq-İraq onların qətli barədəki işlərə prinsipial olaraq qarışmır, belə işlərə qol qoymur və mənim Levtsevlər ailəsindən maraqlarımı təmsil etməyə razılıq verdiyimə görə bəşlə razılıq edəcək. Əgər Levtsev milyardlarla dollar vəsaiti malik bir oliqarx olsaydı, onda başqa məsələ. Onda Mark Borisovic bəlkə də mənim motivimi başa düşərdi. Digər bütün bu cür hallarda o müştərilərə məsləhət verir ki, qoy hüquq məsləhətxanasına müraciət etsinlər. Biz isə sənə yamancı ümid eləmişdik, Nina etiraf etdi. Daha nə eləməli, indi gərək o ümidi doğrultmağa çalışaq. Daha heç sənə qaça bilməzsən. Sən məni ötürmə, maşınım evin o tərəfindədir. Özüm gedərəm. Ged evə artıq gecdir. Çox sağ ol. Özün görürsən ki, bədbəxt Medeya nə gündədir. Mənim isə bu sahədə səndən başqa bir adamım yoxdur. Memarlar, alimlər, rəssamlar, həkimlər, yazıçılar, nə qədər desən varımdır. Hətta kosmonavt tanışlarım da var. Digər ciddi hüquqşünas yoxdur. Belə hesab edək ki, mən tək başına 2 kosmonavtı və 3 akademiki əvəz edəcəm, deyə zarafatla keçdim. Nəysə, qoy Levtsev sabah sizin kontora gəlsin. Mən Rosenthalı inandırmağa çalışaram ki, professor tanınmış sənətşünasdır. Onun maraqlarını təmsil etməyi, öhdəmizə götürmək düzgün olar. O, həqiqətən çox tanınmış adamdır. Nina heyrətlə dilləndi. Doğru sözümdür. Onun kitabı bir çox ölkələrdə çap olunub. O, bir çox aparıcı muzeylərin məsləhətçisidir. Oğlanı buna görə oğurlaya bilməzdilər. Mən Nina'ya izah etdim və qəfildən soruşdum ki, Levtsevin hər hansı qiymətli əşyanın oğurlanmasına bağlılığı ola bilməz ki? Ola bilməz, Nina qətiyyətlə bildirdi. Milis ilk növbədə elə bu versiyanı yoxladı. Medeya bu barədə mənə özü deyib. Onda daha başqa sözüm yoxdur, xudafiz. Sabah sənə zəng vuraram. Ərinə salamdı. Mən dönüm maşını saxladığım tərəfə getdim, artıq xeyli gec idi.
Avtomobilə yaxınlaşanda qəfildən əlində itin gödə xalta qarşısında tutmuş Elvinanı gördüm. Görünür, o belə bir heyvərəni uzun qarşıla gəzdirməkdən qorxurdu və mən onu yaxşı başa düşürdüm. Lap burun tukla olsa da, yenə Staffordla gəzmək təhlükəlidir. O bütün bədənlə adamın üstünə atılıb onu yerə sərə bilər. Bu heyvan yox, xalis top tüfəngidir. Çətin deyil, mən Elvinadan soruşdum. Çətindir, Elvina şahidləndi. İt nəyəsə hiss edir, ümumiyyətlə başa düşür ki, mən onun sahibi deyiləm. Bu ailənin qohum üzvü deyiləm. Ona görə də məndən xoşu gəlmir. Düz iki dəfə mən mətbəxtdə işləyəndə girmişdi gəlib arxamda dayanıb. Arxaya dönüb bu lənətə gəlmişin gözlərini görəndə qorxudan az qala ürəyim partlayacaqdı. İt uladı. Bəlkə o bizi biz onu başa düşdüyümüzdən daha yaxşı başa düşürdü. Hər də mənə elə gəlir ki, itlər bizim davranışımızın bütün çalarlarını hiss edir. Çünki onlar səs tembrinin dəyişməsinə də reaksiya verir. Gəlin biraz gəzişək. Mən Elvinaya təklif etdim və ona ilk sualımı verdim. Siz bu ailədə çoxdan işləyirsiniz. Artıq yarım ildir. Amma düşünürəm ki, indi məni işdən qovacaqlar. Niyə qovacaqlar ki? Mən ümumiyyətlə onlara lazım deyiləm. Onların aşbazı da var, ev qulluqçusu da. Aşbaz həftənin cüt günləri gəlir, qulluqçu səhərlərik bağda işləyir. Onda bəs sizi nəyə görə tutublar? Elvina acı-acı gülümsündü. İt tez-tez gedirdi. Biz onunla güclə ayaqlaşırdıq. Yəni doğrudan mı aydın deyil? Elvina soruşdu. Belə danışırlar ki, qabaqlar inqilaba qədər kübar ailələrində qəşən qaravaşlar saxlayırlarmış. Ne üçün ki, onların uşaqlarının seksual biliklərinin genişlənməsinə təsir göstərsin. Siz nə danışırsınız? Mən hətta eşitdiyim sözlərin gözlənilməzliyindən yerə mıxlanıb qaldım. Elvina bu barədə o qədər açıq və birbaşa dedi ki, sanki söhbət onun özündən yox, yad bir adamdan gedirdi. Narahat olmayan, o gülüb iti dayandırmağa çalışdı. Amma bunu bacarmadı, qayış yenidən dartılmağa başladı. Elvina itin ardınca tələsi-tələsi getməyə başladı. Mən də addımlarımı onunkuna uyğun şəkildə yeyinlətməli oldum. Bizdə vəziyyət o cür deyil, Elvina izah elədi. Oğlanı maarifləndirmək lazım gəlmədi. O özü mənə dərs verə bilərdi. Ancaq qadınlar artıq onu az maraqlandırırdı. Son bir neçə ayda Kostanın marağı bir qədər başqa müstəviyə keçmişdi. Mən sizi başa düşmürəm. Yəni başa düşmək belə çətindir. O narkotika qurşanıb, iğnəyə keçib. 6 ay qabaq normal oğlan idi. Onlar məni buraya işə götürəndə hələ çox şey başa düşmürdüm. Siz biraz tez yeriyə bilərsiniz. Bu itin ipini dartanda xoşuna gəlmir. Biz onsuz da yerimirdik, az qala yürürdük. Məni dəvət edəndə de Elvina sözünə davam etdi. Nə baş verdiyini tam anlamırdım. Ev sahibləri bizi Kostya ilə evdə tək buraxıb tez-tez bağa gedirdilər. Ya da əksinə, Kostya'dan başqa bağda ayrı heç kəs olmayanda mənə bağda gecələməyə icazə verirdilər. Bir sözlə bizə tək qalmağımız üçün münasib şərait yaradırdılar. Mən hamısını dərhal başa düşmədim, amma sonra hər necə olsa yavaş-yavaş hiss etməyə başladım. Kostya çox istedadlı, amma bir qədər qəribə oğlandır. Sanki onun qəlbində hansısa bir çat əmələ gəldi. Elə bir içində nəyəsə sındı. Mən hiss edirdim ki, oğlanın problemləri var. Siz belə bir şey təsəvvür edə bilərsinizmi ki, bir dəfə onunla birlikdə bağdakı saunadaydım. O isə mənə heç bir reaksiya göstərmədi. Bu münasibət mənə bir az toxundu da. Ancaq onun gözlərimin qarşısındaca necə dəyişdiyini gördüm. Sonra öyrəndim ki, Kostya narkotik qəbul edir. Əvvəlcə bu toz olurdu, sonrasa iğnəyə keçdi. Valideynləri bilirdi. Anası bilirdi, atası yox. Medeya həkimlər çağırırdı, oğluna kömək etməyə çalışırdı. Amma heç bir xeyir olmadı. Hamısı əbəs getdi. Son vaxtlar Kostya neysə solğun görünürdü. Mən belə deyərdim. Məhz solğun. Sanki onun başına bir iş gəlmişdi. Başqa cür olmuşdu. Düşkün, tərki dünya. Siz harda oxumusunuz? Hiss etdim ki, mənim müsahibim ev qulluqçusuna xas olmayan zəngin söz ehtiyatına malikdir. Orta məktəbi və Kişinyovda pedagoji ali tədris müəssisəsini bitirmişəm, amma orada iş tapılmadı. Mən artıq 4 ildir ki, Moskvadayam. Milisdə Kostyanın bu əyləncəsi barədə bilirlər. Yox, Medeya onlar bu barədə danışmadı. Mənə də tapşırıb ki, heç kəsə bir söz deməyim. Bəs mənə niyə danışdınız? Mənə dedilər ki, siz onlara vəkil olacaqsınız. Vəkil isə hər şey bilməlidir. Onu da bilirəm ki, müştərisi barədə məlumatı haradan aldığını vəkilin kiməsə bildirməyə ixtiyarı yoxdur. Bunu siz haradan bilirsiniz? Mənim atam hüquqşünas olub, o 6 il qabaq vəfat edib. Aydındır. Demək siz bilirsiniz ki, Kostyanın yoxa çıxması onun narkotiklərə olan
dəhşətli aludəçiliyi ilə əlaqədardır. Hə, gəlin geri qayıdaq. Bu heyvan bu gün həmişəkindən daha artıq narahatdır. Məncə it bizim nədən danışdığımızı başa düşür. Yəqin ki başa düşür. Gəlin qayıdaq. Mən razılaşdım. Küçədə bu cür qaçış heç ürəyincə deyildi. Ümumiyyətlə belə itləri evdə saxlanmasına qanunvericiliklə qadağa qoymaq lazımdır. Onlar hətta öz yiyələri üçün də təhlükəlidir. Narkotiki o kimdən alırdı? Mən burasını bilmirəm. Elvina təəccübləndi. Məncə Medea daha çox şey bilir. Ona görə də belə narahatdır. Hiss edirəm ki, buna görə Medea mənə də nifrət eləməyə başlayıb. Belə hesab edir ki, mən öz vəzifəmin öhdəsindən gəlməmişəm. Axı, Medea məni ona görə işə götürmüşdü, gəlmiş onun oğlunun böyründə olacam. Ümidi ona idi ki, bəlkə Kostya cavan qadına uyub narkotikin daşını atacaq. Mən onların evində işə başlayanda Kostya artıq narkotikdən istifadə edirdi. Amma onda hələ tozdan. Demək, Medea istəyirmiş pazı pazla çıxartsın, eləmi? Təxminən o cür. Amma o niyə belə hesab edirdi ki, bu mümkündür, burasını anlamıram. Bəzən bu kömək edir. Mən ona dedim. Mən Sophie Loren'in iştirak etdiyi bir İtalyan filmini xatırlayıram. Orada oğlunu narkotikdən uzaqlaşdırmaq üçün anası hətta onu özünə şirinlikdirir. Bu dəhşətli üsulla balasını xilas etmək istəyir. Bu yalnız kinoda olur. Elvina razılaşmadı. Həyatda belə şeylər mümkün deyil. Bəlkə də mümkün deyil. Mən mübahisəyə girişmədim. Amma oğul narkotika qurşalanda ana onu xilas etmək üçün nəyə desin əl atmağa hazırdır. Sizin uşağınız var? Elvina maraqlandı. Oğlum var, təxminən Kostya ilə eyni yaşdadırlar. Amma o narkotik qəbul etmir hər halda. Mən buna tam əminəm. Ola bilsin, mənim bu əminliyim əbəsdir, amma artıq siqaret çəkir. Bunu bilirəm, amma onu bu axmaq vərdişdən çəkindirməyi bacarmıram. Biz demək olar ki, qaça-qaça artıq gəlib onların evinə çatmışdıq. Nə yaxşı ki, bizim itimiz yoxdur, özümdə fikirləşdim. Bu cür qaçışla adam lap infarkt olar. Yaxud iraq-iraq, it kimisə qapar və təcrübəli hüquqşünaslar sübut edər ki, buna görə itin sahibi tam surətdə məsuliyyət daşımalıdır. Yeri gəlmişkən, lap düz də eləyərlər. Amma mənim danışdıqlarımı Medeya deməyin, Elvina xahiş etdi. Onsuz da yazıq dəli olmaq həddindədir. Elə fikirləşir ki, Kostya yenə vurub və haradasa yıxılıb qalıb. Ona görə də onun sağ olduğuna əmindir. Güman edir ki, onu tapmaq olar. Özü bütün xəstəxanalara, narkoloji məntəqələrə zəng vurur. Haradasa yıxılıb qalması mümkündür? Bilmirəm. Son dəfə halı pis olmuşdu. Bəlkə o doğrudan da haradasa huşunu itirib və onu hansısa xəstəxanaya aparıblar. Bəlkə də komaya düşüb və kim olduğunu deyə bilmir. Mən bilmirəm. Doğru sözümdür. Amma son aylar Kostyanın halı tamam pisləşmişdi. Bəs atası heç nə hiss etmirdi? O həmişə əzəmiyyətlərdə müxtəlif səfərlərdə olur. Anası da əvvəl hər şeyi başa düşmürdü. Sonra hiss etməyə başladı. Amma ərinə demədi. Ərinin ürəyi xəstədir. Yaşı da 60-a çatıb. Onlar gec evləniblər. Evlənəndə Medeyanın 26 yaşı olub. O isə artıq 40-ı haqlayıbmış. Ərinin birinci nicahdan bir oğlu var. Yaşı 37 ya da 38 olar. O həkimdir, cərrahdır. Bunun ucbatından Medeya həmişə kompleks keçirir. Niyə? Ona elə gəlir ki, ərinin əvvəlki nicahdan olan böyük oğlu Levçevin birinci arvadının sayəsində uğur qazanıb. Levçevin birinci arvadı Bolqar olub. Oğlanları hazırda Sankt-Peterburqda işləyir. Medeya öz oğlunu həmişə o oğlanla müqayisə edir. Amma onun nəyi oğlandır? Yaşa qalanda onlar demək olar ki, elə Medeya ilə həmyaşıddırlar. Levçev birinci dəfə evlənəndə hələ tələbə imiş. İndi isə onun həkim oğlunu iki qızı böyüyür, Levçevin nəvələri. Siz çox şey bilirsiniz. Mən artıq 6 aydır ki, onların evində yaşayıram. Ona görə də çox şeyləri bilmək imkan tapmışam, Elvina izah elədi. Bəs qız? Onların böyük qızı? Hə, o New Yorkdadır. Tez-tez anasına zəng vurur. Dizaynerlik oxuyur. Mən biləni, onda hər şey qaydasındadır. Medeya deyir ki, onun qızı məqsəd yönlü və çox istedadlı qızdır. Hərçənd Kostya da belə idi. Necə yəni belə idi? Siz götürün, onun rəsmlərinə baxın. İndi Medeya onları gizlədib ki, əlavə suallar ortaya çıxmasın. O çox yaxşı çəkir. Kostya gərək harasa incəsənət məktəbinə yaxud akademiyaya daxil olaydı. Atasının genləri öz sözünü deyib, Levçevin təsviri sənətdən çox yaxşı başa çıxır. Ona müxtəlif şəhərlərdən zəng vururlar. Məsləhət üçün dəvət edirlər. Kostya dahi rəssam ola bilərdi.
Siz onun haqqında həmişə keçmiş zamanda danışırsınız, bəyəm onun tapılacağına inanmırsınız? Bəlkə də tapıldı, Elvina qaşlarını düyünlədi. Ancaq o daha rəssam olmayacaq. Onun içində nə isə qırılıb. Qorxuram ki, indən belə heç normal adam da olmasın. Məni bağışlayın, it evə getməlidir. Deyəsən onun axşam yeməyinin vaxtıdır. Xudafiz, mən Elvinadan ayrılıram və öz maşınıma tərəf tələsdim. Sən bir işə bax, gör normal ailədə necə dəhşətlər baş verir. Avtomobili işə salanda fikirləşdim. Elə günü bugün Saşa ilə danışacağam. Qoy mənə hər şeyi danışsın. Hər şey olduğu kimi. Mən onun anasıyam və onun barizində hər şeyi bilməliyəm. Valideynlərdən gizli heç bir sir qalmamalıdır. Üstəlik də onun atası bizimlə yaşamır. Viktor Saşa əsl atalı qayğısı göstərsə də, amma yeni yetmənin ürəyində nələr baş verdiyini kim bilir? Bəlkə onda da hansısa çat əmələ gəlir, sarsıntı və düşkünlük baş verir. Mən isə bundan xəbərsizəm. Bütün işləri bir kənara qoymaq və elə bugün oğlumu açıq danışığa dəvət etmək lazımdır. Bir ingilis məsəlində çox dahiyana deyilib ki, hər kəsin şkafında öz skeleti var. Doğrudan da hər bir ailənin dəhşətli sirləri var ki, bu barədə başqaları qətiyyən bilməməlidir. Səhər Mark Borisovici inandırmaq lazım gələcək ki, Levçev çox nüfuzlu şəxsdir. Rosenthal bu cür elm və mədəniyyət xadimlərini xoşlayır. O da bütün məşhur vəkillər kimi biraz şöhrətpərəstdir. Axı vəkillər hamısı biraz aktyordurlar. Prosesdə çıxış etdikləri vaxt bu xüsusən də hiss olunur. Və bütün aktyorlar kimi vəkillər də çıxışlarının sonunda alqış istəyirlər. Onları başa düşmək olar. Çünki vəkillərin işi həqiqətən də ağır işdir.